Bura Masallı rayonunun Rüdəkənar kəndidir. Son zamanlar burada torpaq sürüşməsi aktivləşib. Son günlər qarın əriməsi, yağan yağış sürüşməni daha da intensivləşdirib. Sürüşmə insanların torpaq sahələrini, meyvə ağaclarını yuyub aparıb. Hazırda 20-yə yaxın ev təhlükə altında qalıb. Bir neçə il bundan əvvəl rayon icra hakimiyyəti başçısı və adiyyat orqanları nümayəndələri tərəfindən həmin əraziyə baxış olunub. Evlər üçün təhlükə var. İndi birdən sabah, birisi gün, birdən sel gəlsə, yenə bu sürüşmə aktivləyə bilər. Viləşçay Su Anbarı İstismar İdarəsinin rəisi Rusif Kərimov həmin ərazini Ulumçay Lənkəran ərazisindən Masallı rayon ərazisində sərhəd zonası olduğunu bildirib. Lənkəran hissəsində olan torpaq qatı qayalıq olduğundan orada sürüşmə olmur. Amma Masallı rayon hissəsi yumuşaq torpaq qatına malik olduğuna görə burada sürüşmələr qaçılmaz olur. Sözü gedən ərazidə torpaq sürüşmələri hər yağışdan sonra hər il baş verdikdə və əraziyə dəfələrlə də mənim öz iştirakımla Azərbaycan Melioriasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin nümayəndələri, Azərbaycan Melioriasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin layihə institutunun mütəxəssisləri ilə baxışlar keçirilib və həmin sözü gedən ərazinin layihə simetrası hazırlanmışdır. İqtisadiyyat Nazirliyinə müraciət olunmuşdur. Hal-hazırda da cavab gözləyirik. Ülker Abdurrahmanlı, İlqar Mustafayev, Dünya TV.